Salam əziz izləyicilərim, xoş gəldik. Sevimli kanal izləyicilərim. Bir neçə vaxtdır ki, məni siz kanalımda izləmirdiniz. Bunun da səbəblərindən biri mənim Nasvan Muxtar Respublikasına səyahət etməyimlə əlaqədardır. İstədim ki, səyahət etdiyim, gəzdiyim, gördüyüm gözəl yerlərlə sizi də tanış edim. Ona görə sizin üçün əziz izləyicilərim gözəl bir vlog hazırladım. Əzizlərim, biz artıq Naxçıvan Muxtar Respublikasındayıq. Şəhərin ən gözəl mənzərəli yerləri ilə sizi müəyyən qədər tanış edirəm. Bir az imkanlarım olmadı ki, geniş şəkildə Naxçıvan şəhərinin sizin görməli, gəzməli yerləri ilə tanış edim. Müəyyən qədər bacardığım qədər çəkib sizi həmin yerlərlə tanış edirəm. Baxın görün, Naxtəvan Muxtar Respublikası nə qədər gözəl, nə qədər mənzərəli, nə qədər səliqəli, təmiz, gözəl bir şəhərdir. Çox istərdim ki, mənim kanal izləyicilərim hamınız bu şəhərə gəzməyə gəlin, onun tarixi yerləri ilə tanış olun, istirahət edin. Dünyanın heç bir ölkəsinə səfər etməyi planlaşdırmayın. Ən gözəl yerlər Mağçıvan Muxtar Respublikası daxil olmaqla onun şəhərlərində, kəndlərində istədiyiniz yerlərə baxa da bilərsiniz, istirahət də edə bilərsiniz. İzleyicilərim, mən əvvəldən də qeyd etdim ki, vaxtın darlığından istifadə edə bildim. Yalnız bax gördüyünüz İmamzadə türbəsidir. Müəyyən yerləri ötəri də olsa sizinlə tanış etmək istəyirəm. Şəhərin ən gözəl köşələrindən bura biridir. İndi biz şəhərin mərkəzinə, Məmməna Xatam məqbärəsinə tərəf gedəcəyik. Bax gördüyünüz bu gözəl yer Məmməna Xatam məqbärəsidir. Məmməna Xatam məqbärəsində həm mənaslı məlumatlar var. Məmməna Xatam məqbärəsində bizə Naxtivan xanımına aid olan Naxtivan xanımının bir muzeydir. Təəssüflər olsun ki, biraz gec olduğu üçün mən muzeyin içərisini çəkib sizə göstərə bilmədim. Əziz izləyicilərim, hamıya məlumdur ki, Naftxivan Muxtar Respublikası Azərbaycanımızın incisi, gözbəbəyidir. Əbə-i-ser Naftxivanı cahanın naxşı adlandırmırlar. Bütün gözəlliklər burda olduğu üçün cahanın naxşı sözü Doğurdan da bu respublikaya yaraşır. Baxın, Naxtəvan loqta respublikasının gecələri də, gündüzləri kimi çox gözəldir. İndi biz burda Naxtəvanın ən uçqar yerində dayanmışıq. Bax, Naxtəvanın mənzərələrinə baxırıq. Arxadan görünən başı həmişə dumanla örtülü olan Ağrı dağıdır. İndi bizim dayandığımız yerdə Görürsünüz, arxadan Araçay görünür. O tərəfdə isə Cənubi Azərbaycanıdır. Bu qədər gözəl bir mənzərə görünür ki, bu mənzərəyə baxmaqdan doymaq olmur. Günəş qorub eliyir, yavaş-yavaş batır. İndi isə gəlirik Heydər Əliyev parkına. Ulu öndərin abidəsi önündə dayanmışıq. Hörmətlə yad edirik. Növbəti gün isə səfərimiz dillər əzbəri olan Əsəbəkəf ziyarət çahnadır. Dağlar arasında yerləşən Əsəbəkəfə gedirik. Gördüyünüz kimi, arxadan görünən dağsa İlanlı dağdır. Hər tərəfi dağlarla əhatə olunmuş Əsəbəkəfə yaxınlaşırıq. Əziz izləyicilərim, biz gəlib ziyarətgaha çatdıq. Allah hamınıza bu ziyarətgahı gəzməyi, ziyarət etməyi qəbul eləsin. Baxın, ziyarətgahın girişindəyik biz. Bu ziyarətgah demək olar ki, dünyanın hər yerində məşhurdur. Biz burada olduğumuz müddətdə xarici turistlərə də rast gəldik. Almaniyadan bax gördüyünüz bu turistlər İncil tərəfdən gələn turistlərdilər. Arxasınca isə Almaniyadan gələn turistlərlə rastlaşdıq. Ziyarətgah o qədər gözəldir. Turistləri çox özünə cəlb eləyir. Eyni zamanda dünyanın bütün ölkələrindən bura ziyarətə də gəlirlər. Əziz izleyicilərim, gördüyünüz bu daşın üstündə Ulu öndərimiz Heydər Əliyev tərəfindən bu ziyarətgahın bərpası işləri başlanıb, sonra isə Vəsib Talıbov cavabları tərəfindən davam etdirilib, hələ indiyə qədər də davam etdirilir. Biz orada olduğumuz müddətdə hər tərəfdə müəyyən qədər işlər gedirdi. Bax görürsüz, biz elə burada olan müddətdə çoxlu ziyarətə gələnlərlə rastlaşdıq. Həm gəlir ziyarət eləyir gözəl yerlərlə tanış olur. İstərdim ki, siz də əziz izləyicilərim, gəlin bu ziyarətgah, bu gözəlliklə tanış olun. Ziyarət eləyin. Bu gözəlliklərə biganə qalmayın. İndi isə baxdığınız bu yersə, dillər əzbəri olan o 7 nəfər, geddi kimsənin anının Arxa-arxaya verib dayandığı qayanın altıdır. Özünüz bilirsiniz ki, o zülmükar bir şahın zülmündən qaçıb burda arxa-arxaya verib sonra əbədi daşa dönən həmin yerdir gördüyünüz. Burda çaylar verilir ziyarətçi, ziyarətə gələnlərə. Mənnə ruhən həm burda öz dincliyini tapır. Siyəhətdən sonra biz yolumuzu mənim doğulub boya başa çatdığım doğmad yarım gözəllər gözəli Orbada səyahətə gedirik. Gördüyünüz kimi Orbada dörd tərəfi dağlarla əhatə olunmuş vadidə yerləşir. Çox gözəl bir şəhərdir. Bura gəlin, buranın gözəlliklərini duyun, burada istirahət eləyin. Baxın görün. Dağlar o qədər sıraya düzülüb Sanki insanları bura gələnləri salamlayırlar. Biz Ordubad şəhərinə çatdıq. Görürsüz, şəhər nə qədər gözəldir. Nə qədər yaraşıqlıdır. Gözəl yaşıl ağaclarla hər tərəf bəzənib. Səliqəsinə söz ola bilməz. Şəhərin gözəlliyinə, təmizliyinə söz ola bilməz. Bax gördüyünüz bu gözəl tarixi abidə cami məçididir. Zənalətin nəqqışı tərəfindən, memarı tərəfindən bu inşa olunub. Şəhər demək olar ki, tarixi abidələrlə zəngindir. Hər tərəfdə çınara ağacları görürsünüz, az qala minillərlə yaşlı olan çınara ağaclarının gözəl abidələri görürsünüz. Əziz izləyicilərim, indi bizim gəlib dayandığımız bu məkan Urdubax şəhərini iki yerə ayıran Dəbəndi çayının üzərində tikilən Dəbəndi çay evidir. O qədər gözəl, o qədər mənzərəli, o qədər bir insanın mənən ruhən sakitləşdirən bir yerdir. Siz özünüz də baxın, buranın gözəlliyinə tanış olun. Mən hələ əvvəldə qeyd etdiyim kimi heç yerə getmək lazım deyil. Azərbaycanımızın o qədər gözəl görçələri var ki, Naxtəvan Muxtar Respublikası daxil olmaq şərtiylə gəlin bu gözəllikləri duyun, məndən qida alın, istirahət eləyin. Görürsünüz, çayın üzərində tikilən çayevi nə qədər gözəldir. Bu yerin gözəlliyi insanı valeh edir. Bura baxmaqdan doymursan bir baxan, bir də baxmaq istəyir. Bir istirahət eləməyə gələnlər növbəti dəfə yollarını mütləq burdan salırlar. Biz izləyicilər, indi isə Bordovada mərkəzi yerlərindən birində yerləşən mənzərə istirahət mərkəzindəyik. Görürsünüz, nə qədər gözəl bir istirahət mərkəzidir. Bu gözəllikdən doymaq olmur. Siz də gəlin istirahət eləyin. Bu gözəllikləri öz gözünüzlə görün. istirahət mərkəzində gözəl bir təbiətdə böyüyən quşlara rast gəldik. Amma təəssüflər olsun ki, biz o quşları çəkmək istədik, sizinlə tanış eləmək, sizinlə bölüşdürmək istədik. Amma heçcür quşlar bizi görən kimi, nədənsə öz yuvalarından çıxmaq istəmədilər. 1-2 fraqment çəkə bildik. Baxın, sizinlə tanış eləmək istəyirəm. Əziz izləyicilərim, mən burada bir gözəl quş gördüm. O qədər gözəli idi ki, təəssüf onu mən yaxşı çəkə bilmədim. İnanın ki, mən bu quşu birinci dəfə idi görürdüm. İndi isə yolumuz Orbaddın dağlar qoyununda yerləşən çox gözəl bir kənd olan Anaquş kəndinə gedirik. Ortada gözəl bir istirahət mərkəzi var. Sizi orayla tanış eləmək istəyirəm. Deniz səviyyəsindən çox yüksəklikdə yerləşir. Demək olar ki, dağların ətəyində yerləşir. gördüyünüz bu Qinsəriyə Tarix Muzeyi də qazıntı nəticəsində aşkarlanmışdı. Çox gözəl bir tarixi yerdir. Qurdobanın mərkəzində yerləşir. İndi isə biz gəlib Dağlar qoyununda yerləşən Amaqurt kəndində yerləşən Çınar İst Çınar istirahət mərkəzinə gəlmişik. Mərkəz o qədər gözəldir ki, baxmaqdan doymaq olmaz. Sizi də bu gözəlliklə tanış edirəm. <Sessizlik> Bağ əziz izləyicilərim. Bu dağların ətəyində yerləşən, dəniz səviyyəsindən çox yüksəklikdə olan bu gözəl istirahət mərkəzinə özümüz baxın, görün nə qədər gözəldir. Bütün demək olar, burada olan istirahət edənlərin hamısının diqqətini bax bu gözəl heyvan, it cəlb elədi. Sanki bura gələn insanların qonaq olduğunu duymuşdur. Heç kəsə yaxınlaşmır, sakitcə özü üçün gəzib dolanırdı elə bir ki ətrafında heçşəs yoxmuş kimi hərəkət edirdi Baxam, bu istirahət mərkəzinin gecələri də çox gözəldir. Heç biz burdan ayrılmaq istəmirdik. Amma vaxt zaman öz sözünü deyir. Artıq Naxçıvana qayıtmalı idiq. Biz Naxçıvana qayıdırıq. Səfərimiz başa çatır. Bütün bu gözəllikləri yaradan insanlara təşəkkür edirik. Naxçıvan Muxtar Respublikasının abadlaşdırılmasına, gözəlləşdirilməsində əməyi olan bütün insanlara minnətdarıq. Xüsusən də Naxtəvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasib Talibov cənablarına minnətdarıq. Sağ olun, sağlamlıqla qalın. Hamınıza gözəl istirahətlər, xoş səfərlər arzulayıram. Siz izləyiciləri mənə abunə olmağı, rəy yazmağı unutmayın.